sen? Bilmiyorum neyini sen. Görmüşsen montaj edeceğim. Montaj. Ne montaj ay kişi? Bir topa kağızı koymuşsan qabağa, bir ucundan da kəsib tökürsən yerə. Qorxma, qorxma, mən səliqəli adamam. Ayıbdır axı. Güyəli şeylər mən bilmirəm. Görən nə deyər? Mən heç buranı zibirliyərəm. Aa, heç kağızda da montaj olar. Güya ki, sən məndən ağılı çıxmışsan. Arvad, sən belə şeyləri bilməzsən. Bu yazıları kəsirəm. Köhnə əsərlərindən ən yaxşı epizodları calayıram. Təzə yazdığım əsərin, ssenarinin ən yaxşı epizoduna. Bax, bu da olur kağızda montaj. Başa düşdün? Biz görmüşük ki, hansısa bir videonu, verilişi, kinonu montaj eləsinlər. Kağızı da montaj eləyərlər. Xeyr, elə demə ayar var. Harda görünüb ki, kağız montaj olunsun? Əsl sənət əsəri kağızda montajdan başlayır. Akşi, sənin o qədər lazımsız videoların var ki, elə onları montaj elə də. Ay, əvvəl başa düşmürəm, mənim işimə niyə qarışırsan? Əcəb eləyib qarışıram. Əlimin içindən gəlir, içinin içindən gəlir. İçində bir noxud var, noxudun içindən gəlir. Nə kağızları kəsib yapışdırırsan? Uşaq zatsan? Əvvəl, uşaq dedin, uşaqlığım yadıma düşdü. Uşaq vaxtı mən çox layihələr yazardım. Mən ilk sənət əsərimi... Hə, indi deyəcəksən ki, bir yaşından yazıram. Düzdür. Yox, sən daha beləmə, daha bir yaşında olmaz da. Biraz qalq yuxarı. Bir olmasın, beş olsun. Beş də yox. Biraz da yuxarı çıx. Hara yuxarı? Mən biləni, bir çox dahi şəxsiyyətlər öz əsərlərini 5 yaşında yazıblar. Deyirsən, yəni mən də dahilərdən, hə? Yuxarı çıx, yuxarı. Bir olmasın, 5 olsun. Lap belə 15 olsun. Ya, mən 7 yaşından başlamışam yazmağa. Ədə, sən nə danışırsan? Rəhmətli Yaman deyərdi ki, tapdıq birinci sinifdən dördüncü sinifə qədər hərfləri tanımırdı. Ey ərvad, Allah mənə anama rəhmət eləsin, sənkilərə də. O biraz səhv edib. Səhv edib biraz. Mən birdən dördə qədər yaxşı oxumurdum. Amma hərfləri tanımağıma, 6 yaşından bütün hərfləri tanıyırdım. Dördə qədər yaxşı oxumadın, amma 5-ə keçəndən sonra... Bəs sonra nə oldu? Sonra da oldum əlaçı. Yeddi yaşında, yəni birinci sinifdə oxuyanda yanımda bir qız otururdu. Ona şiir yazmışdım. Nə şiir idi o elə yazmışdın? Necə idi o? Sən nə yamansın, ha qız? Yox, sən nə gözəlsən, ha qız? Sanki günəşsən, ha qız? Az qalıb ki, dost ola, bizdən küsərsən, ha qız? Əslində, mən az qalıb sevəm səni yazmışdım. Az qalıb sevəm səni. Amma şiir düşmüşdü müəllimənin əlinə, o gətirib biraz düzəliş eləmişdi. Hə də, deyirəm axı.
Elə sənin uşaqlıqdan göz başın qaynayır. Neyin, belə üzlə.